Ne deyim, heç bir peşmanlıq yaşadın mı Cananı? Yəni bu qədər vaxt Peşmanlıq çox yaşadım. Çox. Nə vaxt bu peşmanlığı yaşadın? Hansı məqamda artıq peşmanlıq etdin? Geri dönüş olmayan zaman. Olmayan zaman. Yəni bilməzdim ki, kərim ailə qurar. Hətta onu belə düşünməzdim. Xoşbəxtəm ki, Mətan xanım kimi bir ananın yanındayım. Valdı. İndi mən o evə köçmüşəm. Hər şeyini, detallarına kimi, listuruna kimi Mətan xanım edib. Allah, halal olsun Mətanət xanım. Qabıma, qacağıma kimi. Halal olsun. Yazırlar ki, bunu görəsən necə qabağa gedir və izləyicilərimə buradan deyirəm ki, mənə baxan Mətanət xanımdır. Sevirəm Mətanət xanımı. Uşaqlarıma da qayna olaraq gözəl qaynadır, həm sənətkar olaraq gözəl insan. Yəni buna danmaq olmaz həqiqətən də. Yəni İndi hər şey qaydasındadırmı? Bəli, hər şey qaydasındadır. Nə gözəl, nə gözəl. Yəni Mətan xanım, orada bir vaxt boşanmadan qabaq bir müsahibə vermişdim. Yəni demişdim ki, mən Mətan xanımın qoyduğu yolu davam etdirəcəm. O ağzımdan çıxmışdı o kəlmə. Arxivləri qurdalayıram, deyirəm, bunu mən efirdə demişəm. Naillənin verilişində məndən müsahibə götürmüşdü. Dedim, mən Mətan xanımın qoyduğu yolu davam etdirəcəm. Həmin həyatda yaşadım. Yəni bir möcüzədir ki, ağzımdan nə çıxır onu yaşayıram. Ben müğənni oldum, o da ayrılmışdı övladları. Sanki bir mahnı da mənə Mirvari xanım xaricdən yazdı ki, belə bir mahnım var, onu istəyərdim oxun. Gəlin ocağa gələr, unutmayı qaynana. İlk ifa etdim mahnı. Yəni inanırsınız ki, sanki elə bir həyatın zəncirvari olaraq bir-birini tamamlayır. İndi bu sənətində deyirsən hər şey qaydasındadır Mətanət xanımla. Dəstək olurmu sənə müğənni kimi? Sənə dəstəyi varmı? Yoxsa deyir, artıq sən bir sərbəst ifaçısan, özün öz sənətinlə məşğul ol? Dəstək olur. Mən Mətan xanımın mahnılarını ən çox səsləndirirəm. Çünki 21 yaşından onun səsini eşitmişəm. Vallahi, belə adam, Mətanət xanım kimi insan tapılar ya tapılmaz da, sözün əsl mənasında. Həqiqətən. O nənə kimi, ana kimi möhtəşəmdir. İnsan kimi də möhtəşəmdir. Həqiqətən biz məclislərdə də tez-tez düşürük. İnanın ki, Mətanət xanımın gəlişi orada bir işıq olur. Elə bəxtəvər deyə evimi yıxdılar. Mətanət xanım da dedi ki, gözə gətirdilər. Hər kəs deyir, gəlirdi qızlar mənə deyir ki, sən niyə onu alırsan da? Fanatlar var idi ki, mənə nifrətlə baxırdılar ki, niyə Mətanət xanımın gəliniyəm mən? Hətta belə bir şeylər olurdu. O da deyir ki, sən necə ağılsızlıq elədin də, öz ailəvi dağıt. Bilmirəm, dedim, bəlkə şeytan girdi araya, bu olmalıydı, həyatı ağzımdan çıxmışdı, yaşamalıydım onu. Bu həyatda yaşadım da, istəməzdim. Öz aramızda bu cür qalmaqaldan sonra hansı sənətçi icazə verər ki, onun mahnısına, repertuarına keçmiş gəlinə müraciət etsin də? Heç biri heç gün verməz də. Heç baxırıq da nələr görürük. İki bacı olan müğənnilər var. Eynən, iki bacı olan müğənnilər var ki, bir-birlərini görməzdən gəlirlər, saymırlar. Bir verilişə çıxmaq istəmirlər. Dəfələrlə olub dəvət eləmək istəmişik. Eyni verilişdə olmaq istəmirlər, adlarını çəkməsinlər, amma baxırsan ki... İsabın normal bir şeydir. Yəni, hər bir insan, yəni, bizdə də məsəl üçün İlhamla baxmayaq ki, artıq 14 il biz bir səhnəni paylaşırıq. Bizdə də, yəni, xırda, yəni, sporlar, o da o ailədə də olur da, normal bir şeydir. Yəni, normal ana-bala arasında olan bir şeydir. Əsas məsələ insanlığı itirməməlisən. Yəni, edilən yaxşılığı, bəli, edilən yaxşılığı itirməməlisən. O pərdəni, ən önəmsi hörmət. Əgər, İsab, mən belə düşünürəm ki, istənilən, yəni, münasibətdə bu belədir də, o hörmət götürdüsə, vəssalam, o münasibət bitdi. Çünki o pərdə olmalıdır. Hər şeydə o hörmətlə başlayır. Amma halal olsun, Mətanət xanım o pərdə bir aramızdan bilirəm götürülmüşdü. Sonra o pərdəni bərpa etdi. Çünki baxmayın, ortada uşaqlar var. Onlar da mən onun qızıyam. Mən deyirəm, Mətan xanım, sadəcə mənim səndən başqa heç kimim yoxdur. Anam yoxdur. Sən 21 yaşından sənin yanında böyümüşəm. Yəni, istəyir mənə nə deyirsən de, sən mənim anamsan. Mənim səndən başqa heç kimim yoxdur və uşaqlarımın nənəsisən. Səndən başqa bizə baxan da yoxdur. Ona görə uşaqlarımı da deyirəm, nənəniz nə qədər belə bir sizi böyüdürsə, vaxt gələr siz də ona həmin o etdiklərinin qarşılığını verməlisiniz. Allah Mətanət xanıma can sağlığı versin. Bu yaxınlarda mən konserti də olacaq. Bəli, bu yaxınlarda konsertidir. May ayının 6-sı konserti olacaq. Elə onun Mətanət xanımla Xatun Əliyevanın, xatunumuzun qızının, daha doğrusu bacısı qızının toy məclisində görüşdük. Dedi ki, konsertim olacaq, hətta verilişimizə də gəlməli idi.
bu haqda danışmalıyıq, gözəl bir efir hazırlamalıydıq. Nəsə deyəsən başı qarşıdı bu konsert hazırlıqlarına. Gedəcəksənmi konsertinə? Əlbəttə, mütləq. Mütləq. Biz də orada olmalıyıq inşallah. Gözəl bir hədiyyə ilə. İnşallah. Belə başa düşdüm ki, Mətanət xanım günü bugün sənə nəinki mənəvi, nəinki övladlarına bir həm nənəlik eləyir, həm bir böyüklük eləyir, eyni zamanda sənə də bir maddi dəstək. Mən bütün məsləhətlərimi ondan alıram. Yəni deyirəm ki, məsələn, mən bu işi etsəm necə olar? O yox deyirsə, yoxdur. Onun məsləhəti olmadan heç nə eləmirəm artıq. Belə deyim, heç bir peşmanlıq yaşadın mı Cananı? Yəni, bu qədər bax, hazırda... Çox yaşadım, çox. Ən əsas da övladlarımın stresinə görə. Mən indi hər kəsə deyirəm, mənə yazırlar ki, mənə vəkil yönləndir Canana xanım, mən ayrılmaq istəyirəm. Deyirəm, sən anasan, deyir ki, deyirəm, mən sənə məsləhət eləmirəm ayrılmaq. Çünki mənim 3 övladım, Mətan xanım deyir, sən mənim 4 balamı bilsən necə? Yarıda qoydun da, sən çox ziyanlıq verdin. Ona görə deyir, sənə nifrət edirəm də o şeyə ki, sən düşünmədin, özünü düşündün. Dedim, valla mən istəməzdim. Sadəcə, bilmirəm, şeytana lənət, o deyir, nazara gəldin, gözə gəldin, həmin ailə prosesini... Nə vaxt bu peşmanlığı yaşadın? Hansı məqamda artıq peşmanlıq etdin? Hər şey səngiyib bitəndən sonra ki, artıq barışıq oldu, münasibət normallaşdı. Mətanət xanımla bugün bir böyük kimi, bir ana kimi yenə məsləhətlər alırsan. Onda mı artıq, bir məsələ deyir, başın daşdan daşa dəyəndən sonra mı artıq peşmanlıq yaşadın? Nə zaman oldu bu peşmanlıq? Uşaqlarımla olan stres zamanı, elə yeni başlayan zamanı, geri dönüş olmayan zaman. Yəni, bilməzdim ki, kərim ailə qurar. Hətta onu belə düşünməzdim. Ancaq oldu da. İndi uşaqlarım indiki vaxtda da çox əziyyət çəkirlər. Qızım deyir ki, nənəsinə də deyir, niyə qoydun ayrılsınlar? Hətta bunu deyir Mətanətdə, qızımın adı Mətanətdə. O Mətanət xanım çox çalışdı ki, bu ayrılıq olmasın. Bilmirəm, nə idisə gəldi, getdi. Elə bil ki, bir fırtına idi. O pandemiya dövründə hər kəs kimisə itirdi. Bizdə də bu oldu, ailəmiz dağıldı. Sən özün növbəti dəfə ailə qurmağı fikirləşirsən? Qətiyyən. Heç bir zaman onu düşünmərəm. Çünki mənim övladlarım var. Mən övladlarım üçün yaşayan bir anayam. Nə eləyirəmsə onları düşünürəm. Bugün mən nə eləyirəmsə düşünürəm ki, oğluma məndən buradan nə xeyir gələ bilər, onun gələcəyi üçün nə edə bilərəm, ətrafımı genişləndirəm, onun üçün eləyirəm. Qızım üçün, məsələn, salon açım, deyirəm ki, qızıma düşünürəm, biznes verim, əziyyət çəkməsin. Ancaq övladlarımı. Bir ana kimi. Bəli, mən övladımdan başqa heç nə istəmirəm ki, onların xoş günləri. Amma elə bir rahatlıqda sanki mən sənə deyim, özün daxilən, Mətanət xanım varsa, heç bir şey etməsən də, hətta olmasan da belə, özün də bilirsən ki, Mətanət xanım onlara elə bir həyat təmin edəcək ki, bəli, edib və edəcək. Tuncaya da ev alıb, indi ikinci oğlumu aldı ev. Deyir ki, indi Mətanətə də bir dənə ev alım ki, rahat olun. Sonra da bir dənə sənə bax. Bağımız var zaten. Sonra da Cananla bağını alarsın. Bağımız da var. Yəni ki, mən xoşbəxtəm ki, Mətan xanım kimi bir ananın yanındayım. Yəni, arxamda odur. Bir araya gəlirsinizmi? Bir yığışırsınızmı mütəmadi olaraq? Bəli, bu təzə ev aldı. İndi mən o evə köçmüşəm. Hər şeyini, detallarına kimi, listuruna kimi Mətan xanım edib. Allah, halal olsun Mətanət xanım sizə. Qabıma, qacağıma kimi. Halal olsun. Maşallah gözə gəlmir. Kaş deyirəm, düzdür, kaş heç bir ayrılıqlar olmasın, boşanmalar olmasın, statistikalara baxanda bir şok keçirdirik. Amma kaş deyirəm, bütün bu ayrılan kütlüklərin Mətanət xanım kimi qaynanası olsun. Valla baxmayaraq ki, ayrılıb, deyər ki də ayrılmısan, oğlumun bir artıq öz xanımı da var, ailəsi də var, nəvələrimə də baxıram. Sən də get başının dərdinə necə baxırsan, bax. Buna baxmayaraq deyir, evimi alıb, evimin hər bir detalını, lüs çılçırağına kimi hər şeyin təzə Mətanət xanım. Mən daha nə deyim? Maşallah. Sən elə gələ vaxtında qıçını qırıb yerində oturardın. Kəş ki, anam olaydı. Mən ailəm dağılmazdı. Yəni, ana başqa bir şeydir. Düşdüm, uçuruma düşdüm də, ətrafım yaxşı olmadı. İndi nə qədər çətinlik yaşayırsan? Çətinlik yaşayıram. İndi, yəni, özüm öz ayağımın üstündə dururam. Çalışıram da. Asandır, çətindir. Çətindir. Yəni, bir qadın üçün çox çətindir. Çox çətindir bu həyat. Yəni, istəməzdim heç kimin ailəsi dağılsın. Bacarıq var, vid var, ətraf var, ancaq o deyil də. Ailə başqa şeydir. Anladım. Biz hal-hazırda mahnı ala bilərikmi ya yox? Gəlin bir dənə mahnı dinləyək.